Hoover ərinin yazışmalarından xəbərdar ol. WhatsApp nömrəmizə edilən şikayət əsasında bir nəfərin kişilərin telefonuna qeyri-qanuni yolla müdaxilə etdiyini öyrəndik. Pul müqabilində həmin şəxs qadınlara həyat yoldaşlarını nəzarətdə saxlamağı təklif edir. Belə ki, pulunu verirsən və ərinin SMS, WhatsApp və sosial şəbəkələrdəki yazışmalarından xəbər tutursan. Şikayətçinin sözlərinə görə, hətta telefon danışıqlarını belə əldə etmək mümkündür. İddianın doğruluğunu yoxlamaq üçün deyilən nömrəyə zəng etdik. Məlum oldu ki, həmin şəxs tək kişilərin yox, sifariş əsasında elə qadınların da telefonuna qanunsuz müdaxilə edir. Onun nömrəsi Azərbaycan nömrəsi, yoxsa başqa ölkə? Azərbaycan. Bunun qiyməti 120 manatdır, ödənişdə pozisyon olunur. Onun telefonda hər bir şeyin görəcəksin, telefonda nə vardır, qalırsan şəkil, video, mahnı, Instagrama girsin, Instagram, Facebook, WhatsApp, kontakt, Twitter, hər bir şeyin, onun xəbər olmadı. Onun pulu əvvəlcədən istəməsi isə təklif etdiyi qanunsuz xidməti belə şübhə altında qoyur. Fəaliyyətinin qanunsuz olduğunu xatırlatdıqda isə verdiyi cavabdan onun qanunlara məhəl qoymadığı məlum oldu. Evet, siz bilirsiniz, siz elədiyiniz qanunsuzda, başqasının WhatsApp-ını izləyirsiniz. Yəni qanunsuz... Yox, pul əldə eləmək istəyirəm, pul istəyirəm, verim çəkmə. İnsanlar isə bunu şəxsi həyata müdaxilə hesab edirlər. Onlar bu təşəbbüsün nigahın sonlanması ilə nəticələnə biləcəyini deyirlər. Ailə dağıtmaqdır. Ev dağıtmaq kimi bir, mərdimaz açıqdır o hamısı. Ailə dağıtmaq kimi bir şeydir. Yaxşı deyil, ailə dağıtmaqdır. Qanuna görə başqasının internet hesabını sındıranlarla yanaşı, bunu sifariş edənlər də cinayət məsuliyyəti daşıyırlar.